Muhammed ve Ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdu es-sanâ'u lillahi rabbil âlemin vel âkıbetu lil muttakîn. Summa es-salâtu ve's-selâmu alâ rasûlillâhil emîn. أعني أبا القاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين سيما ناموس الدهر وعليه العصر حجة ابن الحسن عجل الله تعالى فرجه الشريف وَلَعَنَتُ اللّٰهُ عَلَىٰ اَعَدَائِهِمْ اَجْمَعِينَ رَبِّ اشْرَحْ لِي صَدْرِي وَيَسِّرْ لِي اَمْرِي وَاحْلُلْ عُقْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي. Bahsimiz ilm hakkındadır. Devam edirik bahsimizi. Rivayetlerde ilm hakkında neler buyurulub? Elbette bu hadislerin hamısına girsek, İllər lazımdır. Bəhs eləyək. Elm haqqında o qədər hədis var. Minlərlə hədis var elm haqqında. Amma bir neçə zəruri hədislər var ki, onları inşallah xidməti zərz eləyim. Gələcəkdə inşallah qismət olar, xüsusi bir bəhs olar elm haqqında. Yəni elm zəruridir. Elmin əqli tərəflərini bəhs elədik. Deməli, elmin əqli tərəfi deyəndə mənası odur ki, elmi tərif elədik. İnşallah bugün çatdırsaq ərz eləyəcəyəm. Məsələn, böyük alimlər nəyə elm deyiblər? Yəni, bir var ki, dedik, elm, ağıl ikisi bir-birinin yanındadırlar, tamamlayırlar bir-birlərini. Bir də var, ağıl elm haqqında nə deyir? Elm ağıl haqqında nə deyir? Bunlar özləri də bir-birləri haqqında danışırlar axı. Bir var ki, məsələn, əqlin özü, elmin özü. Bir də var, elm ağılı istəyir neynəsin, dəlillərlə isbat eləsin. Şimdi biz ağıldan danışmışıq da. 13-14 dərs təqribən ağıldan danışmışıq. Onun özəyi 3-4 dərs idi də, o mühüm bəhslər. Ağılı ağılla nə edirik? Çatdırdıq. İndi də elmi nə edirik? Elmlə çatdırırıq. Rivayətlər hamısı nədir? Elmdir. Bu aləmdə Əhl-i Beytdən yuxarı alim yoxdur. Əhl-i Beytdən yuxarı. Hətta bizim əqidəmizdir. Hətta mələklər öz vəzifələrini istəsələr, öyrənsinlər ki, mənim vəzifəm nədir, gəlib Əhl-i Beytdən öyrənirlər. Bugün İmam Zaman Ağadan gəlib öyrənirlər mələklər. Nə tək ərzi yer mələkləri, göy mələkləri, ümumiyyətlə mələk. Nəinki qeyri o dörd mələk, hətta Cəbrail ələyhissalam. Gəlir vəzifəsin, İmam Zaman Ağadan öyrənir ki, indi nə edeyim, vəzifəm nədir, nə etməliyəm. Və bu dəfələrlə eşitmişik biz Məhərrəm Səfər ayının söhbətlərində ki, Səfər aydı, işarə olsun ora. İmam Hüseyn ələyhissalamın yanına bilirsiniz də mələklər gəldilər. Ağaya dedilər ki, icazə ver, biz kömək eləyək. Eşitmişik də, bu var, Kərbəlada kömək eləyək. Nə dedilər? Dedilər, icazə ver, kömək eləyək. Ama buyurdu, olmaz. Deməli, bunlar da vəzifələrini kimdən öyrənirlər? İmamdan öyrənirlər. Əgər imam icazə verməsə, deməli, olmamalıdır, bu iş baş tutmamalıdır. Məsələn, gəldilər Ağa Rasulullaha Bədir döyüşündə 2000 mələk kömək elədi. Xudavəndi Mutal buyurdu, Ağa Rasulullah ki, de onlara, əgər birdən sabit qalsalar,
Mən o mələkləri 5000 eləyərəm. 5000 göndərərəm. Təsəvvür edirsən. Bir dənə mələk bəs eləyir ha. Amma bu 2000-in yerinə 5000 göndərirəm mənası nədir? Quranda ayə var ki, vurur. Əgər sabit qalsoz dini üzdə, sətənəzzalu aleyhim el mələkə. Mələklər nazil olar. Qalsaydılar. İn tənsurullah yansurkum və yusabbit əqdaməkum. Məsələn, Allah buyurur ki, əgər kömək etsəz Allaha, Allah da sizə kömək eləyər və qədəmlərinizi sabitləşdirər, möhkəmləndirər. Bunlar hamısı Əhl-i Beytdən keçir ki, ən yüksək alim həddindədirlər. Əsl alim sözü yarışır Əmir əl-Möminə, Ağa Rasulullaha, xanım Zəhraya, 11 balalarına. Əsl alim olardılar. Ondan qalanlar hamısı oradan öyrənirlər, hətta ərz elədim mələklər. Bir rivayət var, qorxuram deyim deməyim. Yadından çıxmasa, yadıma salarsınız dərs qutarandan sonra o hədisi deyərəm ki, qeydə düşməsin. Sonradan qulaq asanlar sonra orada. O yadıma salarsınız deyərəm inşallah. Elə mən dedim ki, onlar bilsinlər ki, belə bir hədislərdə var yəni. Bəli, rivayətlərdə elm haqqında belə buyurulur bizə. Birinci budur ki, بِأَنَّ لَعِلْمَ حَيَاتُ الْقُلُوبِ Əmir əl-Möminin buyurur, həqiqətən də elm qəlblərin həyatıdır. Qəlblər istəsə, diri qalsın, ölməsin. Yaxud ölüdürsə, dirilsin. Elm lazımdır. Deməli, elm idi ki, qəlbləri dirildir, yaxud diri saxlayır. Ölü qəlb elmlə dirilir. İstəsən qəlbin ölməsin, gərək elmin olsun ki, ölməsin. Deməli, qəlb elmin üstündə qurulmalıdır. Mütləqdir. Əmir əl-Möminin buyurur. Və nurul bəsar minəl əma. Körlükdən bəsirətə tərəf elmin vasitəsilə insan eynəməlidir, hərəkət etməlidir. Yəni, istəyirsənsə ki, gözün kör olmasın, gərək elmin olsun. Əgər körsənsə, istəyirsən, gözün açılsın, gərək nədir? Elm əldə eləyəsən. Hər iki başı var da. Üçüncü buyurur, və quvvətul əbdan minə zəif. Buyurur, bədənin zəifliyini aradan aparmaq istəyirsənsə nədir? Yenə bədənin qüvvəti elmidir. Yəni, elmlə. Deməli, işarə edir Xuda Əmir əl-Möminin qəlbə, gözə və bədənə. Bu üç şey. Əgər istəsən, qəlbün diri qalsın, elmidir. Əgər istəsən, bəsirət gözün açıq olsun. Bəsirət yəni şey deyil, ha? Ağa bir dəfə bir bəsirət sözünü işlətmişdi. Sonra da təbəssümlə bir cümlə dedi ki, mən bir yerdə demişdim bəsirət, dedilər ki, aa, bəsirət, yəni irfan. Yox, bəsirət, yəni bilginlə ki, sənə nə lazımdır. İndi mən nə etməliyəm? İndi mən nə etməliyəm? Bəsirət, yəni bu, bəsirət belə də əndirabadi kəlmə deyil. Qorxmaq lazımdır bu bəsirət sözündən. Bəziləri qorxanlar da. Filan gözün bəsirət gözü açıq. Deyənlər, aa, yox, Arif, yox, bəsirət gözü. Yox, belə bir şey yoxdur. Bəsirət, yəni mən bilim səhər durmuşam, yatana qədər nə etməliyəm? Yaxud dünyaya gəlmişəm, ölənə qədər nə etməliyəm? Həm gündəliyimi, həm də ömrümü. Bilməliyəm, mən nə etməliyəm? Bu mənim vəzifəmdir. Bu vəzifəni bilmək üçün mənə lazımdır? Elm lazımdır. Niyə? Çünki elmdir ki, insanın bəsirətini açar. İnsan bilər ki, vəzifəsi nədir? Nə etməlidir? Bu birinci hədis. Əlbəttə, bunun üstündə dayanıb çox danışmaq olar. Dayanmayaq o qədər üstündə. İkinci hədis yenə Əmir əl-Mömininlə buyurur, Yənbəği lil-aqil ən yəhtərisə min suqril mal. Suqr, yəni, bizim dediyimiz piyan, məst. Məst olmaq.
yenbəği lil aqil. Ağıllı insan üçün daha yaxşıdır ki, ən yəhtərisə min suqril mal. Malın məstliqindən muğayyət ola. Malın məstliqi. Malın məstliqi var, axı, mal insanı məst edir. Bu puldu zatdı, bunlar hamısı məst edir adamı. Onun xüsusi məstliqi var. Məsələn deyir ki, La taqrabu salata və antum sukara. Sukara, sokur sözündən həmən budur. Bunu yaxınlaşmıyor namaza məst halətində. Bəzi insanlar var ki, məsələn, içki içərlər, namazdan sonra içərlər ki, məstlik obursu namaza qədər geçsin. Estağfurullah. Yaxud məsələn, yarım saat qalıbsa təklif eləyərlər ki, içi yox, namaz az qalıb, qılaq sonra içərik. Ki, Allah buyurub ki, namaza məst halətində nədir? Yaxınlaşmayın. Onlar məstliyi ancaq o şeydə bilirlər. Ki, şərabın bir zərrəsi də, tonu da nədir? Nəcisdir, haramdır və ondan istifadə etmək əbədən olmaz, Allah icazə verir. İndi malın da xüsusi nəyi var? Məsləqi. Buyurur ki, ağıllı insan üçün daha yaxşıdır ki, muğayyət ola malın məsləkindən. Bu hələ bir şey deyil. Və suqril qudrəti. Qudrətin əlində hakimiyyət var. Onun məstliqi var, xüsusi məstliqi var. Görsən ki, insan elə ailənin içində görsən ki, ailəm sənə tabi edir. Hə? O qudrəti sağlamısan əlində, hamısı mənim əlimin altındadır, əlvi vurursan yumruğu, pis menüstür qalmayıb evdə, hamısını vurub sındırıb. Nədir? Mən kişiyəm evdə. Bu qudrət məstliqi. Qadın da gücü çatmır kişiyə, qalıb o məstliqin tabiçiliqində. Özü də insan daxı, özünün də məsliqi var. Nə eləməlidir? O da uşaqdan çəkir. Uşaqdan çıxartır onu. Uşağın üstündə hakimiyyəti, onun da yuxarının altındadır, uşaq da onun əlinin altındadır. O da həmən məslikdən istifadə eləyir, nə eləyir? Balalarını sıxır, filan eləyir. Və o vaxt demişdik biz cümlələrin birində o ailə əxlağında ki, sənin özvi, deyirəm, gecə saat 11-də, 12-də valideynlərin evə yığışdırıb götürə bilmirdi. Yığışa bilmirdin. İndi sən onu nə deyin? Uşağından nə deyin? Tələb edirsən o məsələni. Sən özvi heç yığışdıra bilmirdilər. Belədir də. İnsan belədir. Yaxud məsələn, qadın ki, dedim, kişinin qüdrət məstliyinin altında qalıb, indi özü də ki, hakimiyyət tələbdir, insanda var o qüdrət tələblik, məstliqi, həmən məstliklə nə deyir, balalarının üzərinə hücum eləyir. Hətta bir illik, bir yaşında uşağı, iki yaşında uşağıdan elə şeylər tələb eləyir ki, məsələn, bir dəfə deyir, mən niyə ikinci dəfə dedim sənə? Əcəb, özünə 5 dəfə deyirsən. Özünün 30 yaşı var, 5 dəfə deyirsən, 2 yaşında uşağıdan nə deyir, tələb eləyir ki, bir dəfəyə nə deyir, başa düşməlisən. Bildin? Bu düzgün xislət deyil. Bu həmən o qüdrətin nə idi? Məslikidir. İşarə edin bir şeyə, o işarəni sonra istəsəz sonra deyərəm sizə. Yəni sonra deyərəm sizə amma işarə etmədim. O deməli bir nəfər var. Bir dəfə bir 10 ilin 12 ilin söhbətidir. Bunu demişəm sizə, yəni təkrar olsun deyə. Orada demişdi ki, biz deyir mən evdə deyirəm nə qədər hicaba gəl, hicaba gəl, hicaba gəl. Bula gəlmirlər hicaba. Mən nə edeyim? Bir dəfə sual vermişdim. Yəni ki, biz sən namaz qılırsan, yəni evdə namaz qılırsan, deyir ki, necə, mən namaz qılanam da, onun ilə namaz qılanı yanmasın. Bəli, mən namaz qılanam. Hə. Deyim, yox, evdə namaz qılırsan, yəni bunu soruşurdum. Deyir ki, hə da, indi sübh namazını qılıram, axşam namazını qılıram, gün artıqda başqa yerdə oluram, qılıram. Deyirəm, onu soruşmuram. Yəni, sən neçə rükət namaz qılırsan ümumiyyətlə evdə? Deyir, 17 rükət. Deyirəm, sən 17 rükət namaz qılırsan, kimi hara dəvət edirsən? Sən görə 51 qılasan ki, 17-yə dəvət eləyəsən. Sən görə bir pillə qalxasan yuxarı, yəni sən 2-də olasan 1-ə dəvət eləyəsən. 1-dəsənsə 0-ı 1-ə dəvət eləyirsən sən. Sən özün dayanmışsan 0-da. Hə? Ora kimi dəvət eləyirsən ki, o gəlsin. İndi bu hicaba ki, istəyirsən dəvət eləyəsən, bunu sıxmaqla, boğmaqla bu gəlməyəcək. Bu ora gəlməyəcək. Nə eləməlisən? Sən artıq əməl etməlisən.
gecə namazı qılmazsan, artıq sən artıq sənə öz səviyyəmə zəhmət düşüb sənə, təsir var. Əziyyət düşüb sənə. Sən görə dində biraz artıq eləyəsən ki, o nədir? Gəlsin və illa evdə üzr istəyirəm bu cümləyə görə bağışlayın mənə skandal düşər də evdə. Dava düşər evdə. Sən o cür gələcəksən, qudret məsligün, onun da özünün qudret məsligi var. Taraz gələr, yəni üzbəöz gələr. Üzbəöz gələndən sonra ailə də dağıla bilər. Bildin? Amma bunun günahı elə sənin özündədir ki, sən istifadə eləmədin, uzun secdələrdən istifadə etmədin və Allahdan əl çəkmədin, dizvi yerə vurmadın, dua eləmədin Allah'a ki, ilahi xahiş edirəm, minnət qoy boynuma, bunu belə elə düzəld. Sən artıq ibadət eləmədin, yəni 17-dən keçmədin yuxarıya filan. Mənəviyyatı çox atmalsan ki, sənin sözün nədir? Təsir qoysun onlar da gəlsinlər. Biz bəzən özümüzdə görmürük, zəhri. Biz qarşı tərəfdə, mən dedim deməli qutardı. Yox, mən dedim qutardı, dur. Sən hakim deyirsən, hakim Allahdır. Hakim Allahdır. Bunu Allahdan istəmək lazımdır. La yukallifullah illa vus'aha. Qoyacaq qabağa bu ayəni nə deyəcəksən? Allah buyurur ki, la yukallifullah illa vus'aha. Artığın nədir? Allah yükləməz. Sonra bu başqa bir ayə qoyacaq. La ikraha fiddin. Dində nədir? Məcburiyyət yoxdur. Nə deyəcəksən? Mən Allahı qəbul eləmişəm. Bəli. İndi namaz qılıram, bir təbi cür qılıram. Bəli. Elə sən özün də bir təbi cür qılırsan. Elə belə. İndi mənə deyirsən ki, gəl hicablan, mən dedim ki, la ikraha fiddin, dində məcburiyyət yoxdur. Mən dini içindəyəm, sən məndən bunu məcbur eləyə bilməzsən. İndi biz nə etməliyik? Heç nə, dizimizi qoyuruq yerə, Allaha dua edirik ki, ilahi, bu ailənin mehribancılığı bu hicabdan keçir və s. Sən bu mənəviyyatı düzət bizim evimizdə. Yəni biz əgər evdə bu məsələlər, mənəvi məsələlər həll eləsək, o özü avtomatik nə edəcək? Elə onun hicabı da düzələcək, onun namazı da düzələcək, başqa şeylər də düzələcək. Bəli, deməli, malın neyi var? Məsliqi var dedik, qüdrətin və soqril ilm. Ən ağırı budur və soqril ilm, elmin məsliqi. Necə qüdrətin məsliqi var, malın məsliqi var, elmin də elm görürsə insan məsd eləyir. Elm məsd elədi ya, qüdrət onun yanında heç nə, mal onun yanında heç nə. Onların məsliqi elə belədir. Bu elmin məsliqi dəhşətdir. Yəni, qüdrətin məsliqi ilə malın məsliqi zərbə vurar. Məsələn, malın məsliqi sənə, qüdrətin məsliqi çərçivə və, amma elmin məsliqi aləmə fəsaddır. Bu, alim öldü, aləm öldü. Buyurur, alim fəsad eləsə, aləm fəsad eləyər. Burada bir dənə ilə ənin nədir? Fərqi var. Alim, aləm. Cümlə demişdik də biri-birindən soruşmuşdu ki, bu aləmdir. Bu da yaşlı olub, tanımırlar bu da kimdir. Dedi ki, bu aləmdir, dedi, yox, aləmdir, bu alimdir. Dedi, görürəm, əcəb aləmdir. Gələnçiyinə dedi ki, ay kişi, bu alimdir, aləmdir. Sonra deyir, mənə çatdı ki, bu niyə bu alimə aləm dedi. Dedi, bu alimdir, əslində aləmdir. O mənadadır. Alim əgər alim olsa, aləm alim olar. Əgər bu alim alim olmasa, aləm fəsad eləyər. Ona görə deyir, alim öldü, aləm öldü. Bir aləmdir. Bəli, başqa bir aləmdir. İbrahim əleyhissalam üçün Quran-ı Kərimdə Xudavəndi mutalibur ki, kanə ümmətən vahidə. Tək canı ilə bir ümmət idi. Tək canı ilə bir ümmət. Nə deməkdir bu? Demək istəyir ki, İbrahimdən o yana bir dənə qəbul eləyən yox idi. Bir dənə qəbul eləyən yox idi. Birdən 100 min insan qəbul eləsəydi, İbrahim çəkisində olacaqdı. İbrahim həmən o çəkidə idi. Tək canı ilə həmən çəkidə idi. Yəni, bu əqidə elə bir əqidədir ki, bu ancaq elmdən, axılla nə deyin, üst-üstə düşür. Və soqril mədh, dalın da deyim qalmasın, və soqril mədh tərifin də məsliqi var. Tərif elədikcə nə deyil? Biz də deyərlər ki, qoltuğunda qarpız verir. Yəni, mədhin elə tərif elədikcə məsliq artır, məsliq artır. İnsan piyan olur da, tərifdən piyan olur. Və soqri şəbab. Bir də cavanlığın məsliqi var. Allah ondan da qorusun. İnsanın ki, cavanlığı var. Orada da məsliq ki, filan kəsin deyir, başı dumanlıdır. Dumanda nə olur? Məsliq olar. Məst. Yəni, məstdir.
cavanlıq məstliyi nə deyim vurub başına. Fe innel kulli zalik. Bunların hamısını bir yerə cəm eləyəndə riyahan xabisatan. Bu şeylərin hamısının içərdə riyahan xabisatan çox pis iyili bir yel var belə deyək. Yəni külək yanından keçsə pis iyi qoxuyur. Təslubul əqlə ağlı səlb eləyər bu məslik və təstəxiful vəqar vüqarı sındırar. İnsanın vüqarı harda sınır? Görmüsən danışırıq, deyirik qabaq aqsaqqal var idi, bir elə dəyərdi. Deseydilər ki, gedim mən filan kəsə, deyərəm, deyərdi, xaş edirəm demə, həll oldu məsələ. Bir dənə ona demə. Amma indi o cür şəxslər bugün neçə dənə var, hardadılar onlar. Hə? Niyə görə? Çünki onlar, onların malın məsləyi, qudrətin məsləyi, elmin məsləyi, cavanlığın məsləyi və tərifin məsləyi sındırmamışdı. Onlar heç vaxt məst olmayıblar. Məst olan insanın nə dedi? Təslubul əqlə. Əqli səlb olar. Ağıl olmayan yerdə təklif olmaz. Təklif olmayan yerdə ancaq o insan dəli hesab olar. Başqa şey hesab olmaz. Buyur və təstəxifol vəqar. Vüqarı sınar. Heybəti sınar. Ubuhəti sınar. Yəni sözü keçməz. Çox yerlərdə görsən ki, məsələn istəyirsən söz deyirsən, söz keçmir. Söz keçmir nə deyir? Həmən o məsliqlərdir ki, insanın ubuhətin sındırıb. Bu da Əmir Əl-Möminindəndir. Əmir Əl-Möminindən başqa bir rivayət, üç kəlmədən ibarət, amma dərya. Buyur Əmir Əl-Möminin, Əl-Elmu qatilun cəhəllə. Elm cəhli öldürəndir, qətl eləyəndir. İndi burada üç dənə kəlmədir. Üç dənə kəlmənin hərisi ayrı-ayrı nədir? Mövzudur ki, elm haqqında neçə dərsdə danışırıq? Qatil nə, neyi öldürər? Qatil nədir? Məqtul nədir? O haqda ayrıca söhbət olmalıdır. Və cəhl nədir? Cəhalət nədir? O haqda xüsusi mövzudur. Amma bir cümlədə Əmir Əl-Möminin bunu yığa buyurur ki, Əli elmu qatil ol cəhl. Elm cəhalətin qətl eləyəndir, öldürəndir. Axı biz bu bəhsdə elmi qoymuşduq cəhlin qabağında. Demişdik ki, elmin əksi nədir? Cəhlidir. Orada cəhlin əksi əql idi, ağıl bəhsində. Amma elm bəhsində yenə elmin qabağını nə qoymuşduq? Cəhli qoymuşduq, cəhaləti qoymuşduq. Elm yəni cəhlidən çıxmaq, cəhl yəni elmsizlik. Bu varsa o yoxdur. Bunlar ikisi eyni zamanda, eyni məkanda bir yerə cəmə olmazlar. Deyə bilməzsən ki, alimi cahil. Əlbəttə, alimi cahil demək olar. Cahili alim demək olmaz. Yəni, cəhli elmdən qabaq salmaq olmaz. Cahildirsə, deməli, alim deyil. Amma elm cəhildən qabaq gələ bilər. Yəni, alim cahildir demək olar. Burada cəhil, elmin qabağındakı cəhil dör. Əqlin qabağındakı cəhildir. Alim cahildir, yəni alim aqil deyil. Aydın deyil. Alimdir, amma əqli yoxdur. Amma deyə bilməzsən, cahili alim deyə bilməzsən. Yəni, cahil alim sözündən qabaq düşə bilməz. Amma alim cahil sözündən qabaq düşə bilər. Çünki cəhil həm elmin qabağındadır, həm əqlin qabağındadır. Yenə Əmir Əl-Müminin buyurur, İzə təfəqqəhə ər-rafiu təvadə. Buyurur ki, bir insan fəqih olsa, fəqih yəni alim, bir insan fəqih olsa, mütləq şəkildə təvazukar olmalıdır. Bəs təvazukarlıq arzandı elmdir. İndi bir nəfər təvazukar görmürsən bir nəfəri. Təkəbbürdür. Özü neyi var? Əgər bu təkəbbürdür, deməli bunun elmi yoxdur. Aydındır. Məlumatı var. Məlumat bunu neyib? Kökəldir. Məlumat kökəldir bunu. Amma nədir? Elmi yoxdur. İndi deyəcəyik. Sokrat deyir ki, elm nədir? Əllamə Təbatabay deyir, elm nədir? Ola deyəcəyik. Görsən, elm yoxdur. Məlumat var. Amma maşallahdır bu, kökəlim. İndi görsən ki, Quran ayələrinə də başlayır neynəməyə? Özü təfsir verməyə. Deyir ki, məncə belədir. Salafat deyim.
Allahumma salli ala Muhammed ali Muhammed. Sağ olsun. O bir hadis buyurur Emirül Müminin maraqlı hadisdir. Bu Ali ilmu kenzun azimun la yefna. Üç oldu. Bir, iki, bir tane bu da aktifada üç oldu. Yok bu üç olmadı. El ilmu kenzun azimun la yefna. Buyurur ki ilm kenzi azimdir. Yani büyük bir hazinedir. La yefna. Fenaya uğramaz. Yani insan fena o insan ki alimdir. Fena olmaz. Elimde fena yoktur. Neye göre deyirlər mesela bir adam ki şehitdi, onları güman eləməyin ölüdülər. Onlar diridilər. Şehit şehadet verendir demiştik. Şehit şehadet verendirsə alim şehadet verir. Deməli şehit alimdir. Neyə alimdir? Ona alimdir ki mənim şehidlik statusumu Allah verib. Buna alimdir. Deməli, mən üzüm həmən səmt olmalıdır. Allah üçün vətəni qorumalıyam. Allah üçün vətəni üçün ölməliyəm. Vətənin uğrunda ölməliyəm. Məsələn, bu şeylərin hamısını Allah üçün yan-yana düzdün. Deməli, sən alimsən, getdün, öldün, şəhidsən. Şəhid deməli, əsli nədir? Alimdir. Alimlər də ölməz. Şəhidlər ölməz. Onlar indi Rabbihim yurzakun. Allah yanında ne yiyirlər? Ruzi yiyirlər. Bunlar ölü deyirlər. Deməli, elm böyük bir xəzinədir ki, la yefna, fənaya uğramaz. Heç vaxt aradan getməz. Başqa bir rivayətdə buyurur, əli elmu virasətun kərimətun. Buyurur, elm kərim bir varislikdir. Kerim. Kerim bu da indi keramet mənasındadır. Varislik de ki, məlumdur da, ata ölər, balaları neyin yer? İrs aparar ondan. Deməli, hər kəs alimdirsə, kəramətdən irs aparar. Kəramətdən. Ziyarət-i Cami-i Kəbirədə Əhl-i Beyti tərif edəndə deyir ki, Əntumul kımara. Siz kəramət əhlisiniz. Siz kəramət əhlisiniz. Yəni, kəramət sizədir, sizdədir, sizdəndir, sizə tərəfdir. Sən bilirsən, kəramət sizədir, sizdədir, sizdəndir, sizinlədir. Yəni, sizədir, mənası budur ki, hər kəs kərim olmaq istəyir, üzü sən olmalıdır. Sizdədir, sizdən götürməlidir. Sizdəndir, başqa variant yoxdur. Kəraməti ancaq sizdən gözləməlidir. Sizinlədir, mənası budur ki, sizinlə bir yerdə olan ancaq kərim ola bilər. Hər kəs sizinlə deyil, o kərim əhli ola bilməz. Bəs hər kəs alimdirsə, varisdir kəramətdən. Kərimdən, kürəmadan nə edəcək? İrs aparacaq, vəl adabu hülənun mücəddədətun. Ədəb də nədir? Belə deyək, ədəb belə bir şeydir ki, adət eləməlisən ona. İstəyəcən, ədəbli olasan, gerək nə edəsən? Bir şeyə adət eləyəsən. Bir nəfər, məsələn, ömründə bir dəfə səxavətli eləyibsə, yəni pul veribsə kiməsə, buna deməzlər, bu səxavətli insandır. Buna deməzlər. O adam ki, daim verir. Daim verir, bildin. Haçan qapsın, döydün, verəcək. Bilirsən ki, verəcək. Var, verir də, belə deyək. O da nədir? Artıq adət eləyib buna. Bu, bir nəfər eşitmişdim, belə bir hekayədir. Deyir, bir nəfərin çox imkanı olub. Daimdə paylayıb. Yəni, olub fakt. Yaşayıb bu insan. Sonra, indi necəsi olub, əlindən azalıb, nədir bilmirəm, axır bu cümləni işlədib Allaha. Allaha deyib ki, ilahi, mənim qapım neçə illərdir döyülür, sən vermişsən, mən vermişəm. Bu ruzunu məndən alma.
Əgər bir gün qəst eləsən məndən alasan, həmən gün məni öldür ki, qapımı döyüb məndən istəyəndə mən verməyə bilməyim, yəni olsun verim. Əgər yoxdursa məni öldür ki, məni ölü bilsin, qapımı döyməsin. Dəhşət. Yəni insanlara bax. Necə yaşayırlar bunlar? Necə bunu əldə eləyirlər? Bu elə bir ədəbdir ki, bu adət halı artıq nədir? Bunda düşüb rusux eləyib canına. Rusux eləyib. İndi Quranda Ali İmran surəsində buyurur ki, "Və rasixuna fil ilm." Onlar elmdə nə ediblər? Rusux eləyiblər. Bunun üstündə qovğadır. Aləm dəyib bir-birinə. Ali İmran getdi. Deyir ki, bu Quranın həm möhkəm ayələri var, həm mütəşabih ayələri var. Onlar ki, qəlbləri qaradır. Mütəşabih ayələrdən fitnəyə istifadə eləyərlər. Amma onlar ki, mömindirlər, bu ayələrin təvilini bilirlər. Bunun təvilini Allah və onlar ki, elmdə rusux eləyiblər, onlardan başqa heç kəs bilməz. Elmdə rusux eləyənlər bizim bütün alimlərimiz, müştəhidlərimiz, onlar ki, Quran və Əhl-i Beytə xidmət eləyiblər, yaşayıblar. Onlar hamısı deyirlər ki, nədir təfsirçilər, müfəssirlərimiz ki, elmdə rusux eləyən Əhl-i Beytdir. Ancaq onlar elmdə rusux eləyiblər. Onların ümumiyyətlə bilmədiyi şey nədir? İndi demişdim bayalarda indi. Bir şey ki, mələklər gəlib vəzifələrini nədir? Ondan öyrənlər. Göründü bunlar hansı həddə nədir? Elmə yiyələniblər. Bir dənə cümlə deyim. İndi əlbəttə yenə deyirəm, bu cümlənin üstündə dayanıb söhbət eləmək lazımdır. Amma bir miqdar deyirəm. Buyururlar əymət har ki, biz elmin məxzəniyik. Ne deyəcəm, məxzən nədir? Siz, qeyri-məsumlar, yəni İmam Sadiq ağa deyir qeyri-məsum, deyir, biz elmin məxzəniyik, siz məcrasusuz. Hə. Demək istəyir ki, İmam Sadiq ağa, biz elmin ambarının içində oturmuşuq. Siz bayırda qapısının ağzında oturmuşsunuz. Biz oradan bayırı nə çıxartdıq, siz bilərsiniz. Çıxartmadıq, siz bilməzsiniz. Bir. İkincisi, siz ki, biz çıxartandan sonra bildiniz, alim oldunuz, əlvizdən gedə bilər açansa. Bizim əlimizdən əbədən gedə bilməz. Niyə? Çünki biz məxsəndəyik. Biz ambarın içində oturmuşuq, siz bayırda. Hərdən bir sizə nədir? Çatar, çatmaz. İndi çatdı hərdən bir, onun məstiliyinə düşərsiniz, oradan nədir? Xaric olarsınız, o sizi məhv eləyə bilər, əlvizdən gedə bilər. Olmuşdu deyirlər, bizim ustadımız dedi, bilmirəm kim daldı, hansı alim olub. Deyirlər, bir dəfə gecə düşündü, yatanda öndə olub, ya necəsə bilmirəm, düşündü ki, bəh-bəh, məndən görmən, nə yəmək görmən, nə yəm, mənim tələbələrim və s. beləncəyinə bir kibridi gəlib ona. Ustad danışdı bizə, dedi ki, yuxudan duranda gördü ki, beyin hafizə sıfırdır. Hər nə qədər cəhd elədi, gördü, heç nə yoxdur. Allah silib. Deyir, getdi, hə, heç nə. Heç bir şey bilmirdi. Deyir, getdi təzədən oxudu o elmləri. Amma az bir müddətə. Bilmən, bir aya, iki aya. Yəni, kibri atdı. Kibri atdı, Allah Taala qaytardı. Hafizəsin, zəhnin qaytardı. Onu başa saldı ki, qiyamət var. Ha? Qiyamət var. Yəni, bu nədir? Sən təkəbbürlü gelirsən. Boşlu yuxarı qalxızırsan, Əli ibn Əbi Talibi görürsün. Aşağı baxırsan, o görürsün. Altı cəhət var. Arxa, qabaq, sağ, sol, aşağı, yuxarı. Şeş cəhət deyirlər də. Altı cəhət. Altı cəhətin. Harasına baxırsan, Əli ibn Əbi Talibi görürsün. Yəni, altı cəhətin harasına baxırsan, aləm görürsün. Aləm. Bu aləm aləmlərin içindədir ki, bütün aləmlərin yaranma səbəbkarı odur. Başqa nə görəcəksən? Bunu ilə belə nə deyir? Məst olmuşsan bu elmin məstliyinlə. Vəl fikru miratun safiyə. Fikr miratı safiyədir. Şəffaf güzgüdür. Ki,
heç bir ləkə üstündə yoxdur. Təzə güzgü ilə köhnə güzgüdə fərq var. Köhnə güzgünün o alt qatına su keçər, nəmli keçər, ləkə gələr. Ləkə. Dünya malı üçün deyirlər, deyir ki, gümüş su ilə bənzəyir axı güzgünün altındakı. Gümüşü çəkərsən şüşənin arxasına, səni göstərər. İnsanın mənliyi nədir? Yəni, dünya malı bu günləri elə bir həddədir ki, insanlar onu ilə tanınanlar. Keçən dəfə Bəhluldan misal dedim, öz paltarlarına gəlmişdi yuxarı başa, getdi aşağı başa və getdi yaxşı paltarlara giyindi, aşağı başdan yuxarı, sonra yiyi paltarım, yiyi paltarım. Yəni, bu dəqiqə insanlar giyimlərlə tanınırlar, nə bilim, maşınlarla tanınırlar, pulları ilə tanınırlar. Pulun oldu sözün var. Pulun olmadı, sən burada nə gəlirsən? Sənin sözün heç söz deyil. Namaz qılanlara da ucuz eşitsin. Bu xislət keçib, mən namaz qılan bəzi, əlbəttə. Namaz qılan namaza da keçib, sonra bəzi dindarlarımıza keçib. Mümkündür ki, bəzi onlardan yuxarı olan qabaqlarında dayananlara da mümkündür ki, keçsin. Allah aqibətimizi xeyr eləsin inşallah. Ki, bunlar çətin məsələlərdir. Elm insanı bu qədər sındıra bilər və elm insanı bu qədər ucalda bilər. Yenə başqa bir rivayətdə Əmir Əl-Möminin buyurur ki, Rəsul elmi ət-təmiz beynəl əxlaq və izharu məhmudiha və qam o məzmumiha. Elm nədir? Deyir, buyurur Əmir Əl-Möminin ki, xülasəsini əzə edirəm. Elm insana başa salar, nə yaxşıdır, nə pisdir. Elm insana başa salar ki, yaxşı ilə pis nədir? İndi bizim elmimiz olmasaydı, biz hardan bilərdik ki, bu toyuğu yemək olar, bunu olmaz. Bu nə elmdir? Bu həmən o elmidir ki, tozihul məsaildən öyrənmişik. O tozihul məsail, bir dənə insan oturur düşünür ki, bu tozihul məsail 6 aya 1 ilə yazılan kitab deyil. 30 il, 40 il elmin bəhrəsidir. Təsəvvür edirsən. Balaca bir kitabdır. 2500, 3000, bəzən 3500 məsələdən ibarət bir kitabdır. Adın qoyublar tozihul məsail. Adam var ki, aya bir dənə kitab yazır. Adam var ilə bir dənə kitab yazır. Amma müştəyid 35-40 ildir. Bir dənə kitab yazır. Başqa kitablar heç. Yəni tozihul məsaili deyirəm ki, 35-40 ildir əlləşib bir dənə kitabın üstündə. Kitab nəni? Bir kitab yazacaq, adı olacaq tozihul məsail. Yəni, məsələlərin izahı, izahlı şərhi. İndi biz bunu oxuyacaqlıq, dəstəmazı belə almalısan, filan eləməlisən, biz buradan öyrənməli. Yaxçı ilə pisi o 40 illik çeşmədən süzüləni biz inirik, bir dəqiqənin içində öyrənirik və özümüzə də ne sağlayıq? Alim sayır o ki, mən də alimim. Ne bilirsən, Risalədən 50 də məsələ bilir, mən də alimim. Doğrudan da belədir, ya. İnsan, bu insanı qürrə basır. Qürrə, məğrurluq. Bu da Əvvəl-i Mütal Quran-ı Kerimdə dəfələrlə buyurub ki, bu dünya deyildir məgər darul qürur. Məğrurluq evidir. Dünyada kim gəlir dünyaya təkəbbür olub, qürrələnib. Mən də gəldim, axır mən də gəldim bu dünyaya. Daha bilmir ki, axır mən də geçəcəyəm bu dünyada. Bunu deyə bilsəydi, təvazukar olardı, ağıllı olardı. Bunu deyə bilmir. Axır mən də geçəcəyəm bu dünyada. Başqa bir rivayətdə Əmirul Kəlam buyurur ki, Əl-ilmu imamul əməl. Elm əməlin imamıdır, peş namazıdır. Yəni, elm dayanıb, əməl iqtida etməlidir elmə. Vəl-əməlu tabi'uh. Əməl tabi olmalıdır elmə. Yulhamu bihi su'ada. Elm ilham olunur. Yəni, səadət ilham olunur onun vasitəsilə. Yaxud da səadətə çatmış insanlara elmin vasitəsilə ilham olunur. Belə də deyə bilək, amma əsli məna budur. Səadət ilham olunur onun vasitəsilə. Yulhamu əs-su'ada. İlham olunur. Səadət
bihi onun vasitəsilə. Yəni elmin vasitəsilə nədir? İnsana səadət və yuhremuhul əşqiya. Yəni haram olur onun vasitəsilə əşqiya. Deməli yaxşı əməllər və pis əməllər elmin vasitəsilə nə olur? İlham olunur və elm peşinamazdır. Sən də əməlvi eləməlisən ki, iqtida olsun. Yəni iqtida eləsin əməl elmə. Başqa bir rivayətdə Əmir el-Mömini buyurur: "Qalbun leysə fihi şeyun min el-hikmə." O qalb ki hikmətdən ibarət bir şey onun içində yoxdur. Kəbeytin xərbin. Xaraba qalmış bir evə bənzəyir. Burada hikmət elm mənasındadır. Yəni bir elm ki, yəni bir qalb ki orada elm yoxdur. Bir qalb ki orada hikmət yoxdur, yəni elm. Hikmət yoxdur. Buyurur Əmir el-Möminin ki xaraba qalmış evə bənzəyir o qalb. Yəni görürsən? Xaraba qalmış o mənada yox. Xaraba qalmış bu mənada ki indi bu misalı çəkmişik o vaxt ağıl bəhsində. Demişdi ki, məsələn, huşla ağılın fərqini deyəndə demişdi ki, gəlsən bir dənə otağa görsən ki, hər şey öz yerindədir. Deyirsən ki, bu evdə yaşayış var da. İndi bir dənə də ambardır. Orada aləm deyə bilmirlər. Əlifba sırası ilə düzülməyib heç nə. A-yə, B-yə aid olanlar yığılıb, B-yə, Z-yə aid olan şeylər yığılıb rəflərə. İndi istəyirsən bir dənə şey axtarasan, axtarı tapamayacaqsan burada. Xaraba qalmış bu mənada ki, aləm deyib, altı üstünün üstü altına çevrilib. Bəzi insanların qəlbləri var, altı üst olub qəlblər. Buna deyirlər, dağınıq qəlblər. Qəlblər dağınıb. Nə eləməlisən? Əvvəlcə oturmalısan, düşünməlisən. Düşünəndən sonra elm vasitəsilə, elm yəni bildiklərin, bildiklərin vasitəsilə toparlanmalısan. Hər ki, hər şeyi yığmalısan öz yerinə. Hər şeyi öz yerinə yığandan sonra başlamalısan təzədən həyata qədəm qoymağa. O vaxtı ki, nəfs ölüb təzədən nə olmuşsan? Mütəvəllid olmuşsan. Buyurur, fətəalləmu, Əmir el-Möminin buyurur ki, fətəalləmu, elm öyrənin, vəalləmu, öyrədün, və təfəqqəhu, fəqih olun, və la təmutu cühalən. Cahil ölməyin, cəhalətdə ölməyin. Fə innəllaha lə yəziru ələl cəhl. Bu vaxt Allah sizin cəhlinizi qəbul etməyəcək. Deyə bilməyəcəksən Allah ilahi, mən cahil oldum, etmədim. Nə deyəcəksən? Bu qədər imkan vermişdim, pul vermişdim, şərait yaratmışdım, kitablar tərcüm olmuşdu, gəlmişdi Azərbaycana, 800-900 cildə yaxın kitab tərcüm olunub, bütün alimlərin haqqında, bütün sənə lazım olan hər nə var hamısı var. O kitabları alaydın, oturaydın, oxuyaydın, cəhaləti aradan aparaydın. İndi deyə bilməyəcəksən qiyamət günü, Allah'a ki, ilahı bilmirdim, bilmirdim sözü keçməyəcək qiyamətdə. Artıq Xudavəndi Mutaal höccəti tamamlayıb bizim üçün. Bu qədər şərait yaradı, bu qədər kitab və s. Hətta bizim üçün Wi-Fi də açıb Allah, yəni Wi-Fi də yaradıb Allah, interneti də yaradıb Allah, telefon da düzəldib verib sənə əlvə, oturduğun yerdə gir Wi-Fi-ya, salam mələk, mələkə, salam səhərdən axşamayacağım. Bir dəfə də girginən Wi-Fi-ya, qoğluya gir, bir mətin çıxart, bir şey mətni oxa ginən, bir agah ol ginən bəzi şeylərə. Yaxud məsələn, gir YouTube-a, YouTube-a girdin, nəyə baxırsan? Nə bilim, Jean-Claude Van Damme məndən belə gəldi, kim belə gəldi? Hə, qoyarsan muxtarnamı, bax ki, biraz muxtarnamı sənin üçün bir içərdə qaynatsın səni, bir göz yaşı çıxsın ki, bəli, belə olmalıdır, belə olmalıdır, bax İmam Hüseynə ağla gələn Əhl-i Beytin eşqi var burada və s. Bunlar da var, onlar da var. Yəni, bax ki, ayıl gələn. Ayılginə Allah Taala sən deyəməyəcəksən ilah mənim cəhlim var idi, cahil idim, bilmədim. Əlim çatmadı. Nə deyəcəksən Allaha? Hə? Mən də sizə deyirəm. Burdan belə tuturam, Kərbəladan tutmuş fırlansın mənə qədər. Hə, mən həciyəm, mən Kərbəla. Nə olsun həcisən Kərbəlaysan? Soruşuram səndən ki, niyə filan şey eləmədin? İlahi bilmirdim. Necə bilmirdim? Bütün səhnəyə qoyacaq qabağı var. Ha, burada bilə bilərdim, bəli. Burada bilə bilərdim, bəli. Burada bilə bilərdim, bəli.
O kadar pul vermiştim, ruzu vermiştim. Apardım, dağıttım dostlaşına ilə çayxanalarda, kafeylerde, məndən harda, harda, harda. Gedib verib bir dənə kitab alıb, ruhunu kökətmədin, ruhunu salamat saxlamadın. Əsas budur ki, insan salamat ola. Harası? Bədəni. Bədənin salamatçılığı o qədər də mühüm deyil. Demir ama ataq bədənimizi yox. O qədər də mühüm deyil. Mühüm ruhun salamat olmasıdır. Əgər birdən bədən zəif olsa, ruh salamat olsa, onu çəkəcək. Amma ruh salamat olmasa, bədən nə qədər güclü olsa belə çəkə bilməyəcək. Nə qədər insanlar var, belə qorsan, qapana qoyarsan 150 kilo gələr. Amma ruhları salamat deyil, dağılıblar. Deyərsən ki, nədir? Bu cür adam, amma dağılıb. Niyə dağılıb? Çünki ruh salamat deyil. Amma görürsən ki, cüssəsin qoyarsan elə 50 yaşı var, 35 kilo gəlir, 40 kilo gəlir. Yoxdur bədən. Amma nə deyir? Ruh salamatdır. Ruhu salamatdır. Mən tanıyıram belə adam. 51 kilo yer. 70 yaşı var. Amma ruhu salamatdır. Ruh salamatdır. O bədəni neynir? Çəkir. Ruhu salamat saxlamaq lazımdır. Bəs cəhaləti neynəmək lazımdır? Aradan aparmaq lazımdır. Bəs iman əhli iki cür ola bilər də. Bir dəfə iman əhli olar ki, sadı mömin olar. Ki, ancaq bunların imanları var, başqa şeyləri yoxdur. Amma ikinci dəstə alimdirlər, həm də mömindirlər. Yəni, mömindirlər, həm də alimdirlər. Yəni, möminlik kifayət eləmir. Mən möminəm də qutardı. Mənim vəzifəm budur ki, mən iman götürüm. Qutardı? Xeyr, qutarmadı. Cəhlidən çıxmalsan, alim olmalsan, elmi artırmalsan. Deməli, əhli iman, yəni o insanlar ki, iman əhlidirlər, iki yerə bölünürlər. Ancaq imanları ilə məşğul olanlar ki, elm bunları ümumiyyətlə maraqlandırmır. Ki, onlar yaxşı bir məqam sahibi olmayacaqlar qiyamət günündə. Amma onlar ki, mömindilər, eyni zamanda imanları onları neyniyib, aparıb, elmi də neyniyiblər, qaynağından götürüblər. Həm iman əhlidirlər, həm də alimdirlər. Təsəvvür etsən, elmlə iman həm alim olasan, həm mümin olasan, ikisi bir-birinin yanında nə olar? Onlar Seyyid Əli Qazi Təbatabai. Ölümündən 40 il sonra, ölümündən 40 il sonra, gəlir bir nəfərin yuxusuna, Tehranda, gəlir bir nəfərin yuxusuna, deyir ki, get filan kəsə, de, o əməl var eləyir, ha. Yaxşı deyil, məsləhət deyil, eləməsin. Çünki yarı yolda qoyar onu. Qalxır yuxudan. Gəl qapsın, 40 il öləndən sonra. Bu kimdir? Bu Qazi Təbatabainin şagirdidir. O alimlər ki, həm mümindilər, həm alimdilər, əslində aqildilər, salihdilər, salikdilər, bunlar hərəkət eləyəndilər. Onlar öləndən sonra da belə tələbələrinin əlində inəmirlər, bıraxmırlar. Getdim deyir, qapını döydüm. Salam mələkim, ələkə salam. Və Seyid Əli Qazini gördüm yuxuda ustadovi. Mənə dedi ki, getdiyinə filan kəsə, bir əməl eləyir, ha? Filan əməli. Yaxşı deyil, eləməsin. Yarı yolda qoyar onu. Deyir, başını saldı aşağı. Dedi ki, bəli, yəni mən o əməli eləmişdim. Bula qoymurlar yolda. Bir də görsən ki, tələbəsinin tələbəsini göndərir. Ki, mən tanıyıram o adamı, bir balaca problem yaranmışdı. Gəldi yoxsuna, dedi ki, bəs, niyə zina eləyirsən? Niyə zina eləyirsən? Hansı ki, o heç Seyid Əli Qazını görməyib, ha? Seyid Əli Qazı ilə rabitəsi var, amma görməyib onu, zamanında yaşamayıb. Bu sağdır, Seyid Əli Qazı göhəçən dünyasında yaşayır. Amma nədir? Əlaqə var, bə? Sinxiyyət var. Onlar bir-birlərini tanıyırlar, onlar bir-birlərinə görüşürlər. Axı, dedim axı, İnsan əgər alimdirsə, aqildirsə, bu şəhiddir. Şəhid ölmür. Ölmürsə, Seyyid Əli Qazi Təbatabai ölməyib, Əllamə Təbatabai ölməyib, Ay Bəhcət ölməyib, bunlar ölməyiblər, bunlar sağdırlar, mərhum imam, bunlar ölməyiblər, bunlar şəhiddirlər. Bunlar ölməyiblər, bunlarla daim rabitəyə girib nə edə bilərsən, bunlardan bəhrə apara bilərsən. Əllamə Təbatabain haqqında da demişdim sizə, yığışdım deyə getdim Nəcəfdə oxumağa, çatdım, hə, harada qalacağım, bir də otaq göstərdilər ki, burada qalacaqsın. Girdim, oturdum, bir çamadanımı qoydum, oturdum çamadanın üstündə ki, da yorulmuşam da, bir dincəlim, ah, ah, bu
Ahan da bir şey var ha, mevzudu bu ah. Kısmet olabilir tanışarım bahtan. Ya bu 3-5 dergelik şeydi. Bu ah bizim, bu bahsimizin neticesidir. Ah. O vakit yadına salarsın. Ha. Deməli, nəfəs çəkeyim. Ki daha indi səhərdən başlayıram da. Elmə düşdüm. Əllamə taba tabayan. Söhbət gör kimdən gedir. Deyir, öyle tez oturmuştum. Bir ah çekmiştim. Kapı döyüldü. Açtım kapını. Gördüm bir dənə nur diyanım qabağımda. Rəsidi Muhammed Hüseyin. Yetişdin Muhammed Hüseyin. Əllamə Tabatabayın adı Muhammed Hüseyin'dir. Rəsidi, yani yetişdin Muhammed Hüseyin. Baxır, bəli. Xub, istirahat kon, fərda biya, beyin ünvan. Dincəl, sabah gələrsən filan ünvana. Gələrsən. Səhər açıldı. Getdim. Əllamə Tabatabay o gedən getdi. O gedən getdi. Bu kim idi? Seyid Əli Qazi Tabatabay idi. Çatan kimi qapısını döydü ki, xoş gəlmişsən. Bir gün dincəl, səhərdən gəl. Səhərdən gəl, elə o gedən getdi. Oldu Əllamə Tabatabay Arifi Kamil. Arifi Kamil. Görürsən, bunlar tanıyırlar bir-birlərini. Bunlar bilirlər ki, kim gedə bilər, kim gedə bilməz. Onlar bihudə yerə elm verməyiblər. Seyid Əli Qazi Tabatabainin bir dənə tələbəsi boşa çıxmayıb. Əllamə Tabatabainin. Baxın bir dənə tələbələrinə, baxın görün orada kimdir. Kimin adına yazılıb ki, Əllamə Tabatabaidən mən dərs almışam. Baxın görün kimlərdir. Biri də başa çıxmayıb. Minimum İmam Zaman ağayla görüşüblər. Minimum ha. Minimum görüşüblər. Maksimum. İmam Zaman ağa qulağı bağrına basıb. Bildim bağrına. Təsəvvür elə bir nəfər imamın qucu. Əmir, elə bir, gedin bir də tarixi araşdırın. İndi iki dənə kitab oxumuşuq biz də. Baxmışıq. Yəni, gücümüz çatan qədər, imkanımız qədər kitablara baxmışıq. Biz görmədik bir dənə kitabda. Hər hansı bir əhl-i beytə aid, yəni imamlardan, peyğəmbər. Hər hansı bir insanın başına əl çəkə, o qayda imamın üzünə. Belə bir insan yoxdur. Belə bir insan yoxdur. Bu şəxslərin, yəni imamların qucağına hansı uşağı verdin, o uşaq minimum şəhiddir. Minimum şəhiddir. Təsəvvür edirsən? Onlar üçün şəhadət elə aşağı məqamdır. Minimum o deyir Allah rəhmət eləsin Hörrə deyirsən çıxdım cızıqdan. Nə belə danışmışam? Deyir Hör tövbə elədi, qayıtdı. Qaydan kimi, dəndi hələ xeymədən biraz uzaqdı. İmam Hüseyin ağa getdi qabağına ağa. İmam Hüseyin ağa getdi qabağına. Yəni qoymadı. Hör o qədər sürünsün. Onlar nə bilim necə insanlardır. Əgər biz imamət məqamını hələ biz dərk eləməmişik, ta imamın özünü dərk edəyik. O məqamın özünü hələ dərk eləmək lazımdır ki, hansı məqamdır. Sonra şəxsi başa düşmək olar, belə deyək. Bunlar necə insanlardır? Xudavəndi mutal nə xərq eləyib bunları? Həqiqətən deyək. İmam Sadıq Əsələm buyurur ki, bizim sirlərimizi qeyrəhlə demiyor. Qeyrəhl nədir? Qeyrəhl budur ki, bu yazılır indi. Gedər çıxar kimin əlinə, əhli olmaz, qulaq asar, çaşar. Qeyrəhl odur. Yəni biz bilmirik kim qulaq asacaq buna, kim nə olacaq. Ona görə qeyrəhl deyirəm ki, birdən kiminsə qulağına çatar, qeyrəhlin qulağına çatır. Amma oturasan, danışasan, biraz təhqiq eləyəsən bu Əhl-i Beytin haqqında görürsən ki, nələr var burada. Qoymadı İmam Hüseyin ağa artıq sürünsünü, getdi ayağına. Deyir, girirdi xeyməyə, çıxırdı, narahat idi. Xanım Zeynəb salamun əleyha, deyir, ərz elədim ağaya ki, biz atam balası. Ərəblərdə var axı belə, demir qardaşım sənə, deyir, atam balası. Hə, atam balası. Yəni, nənin narahatçılığı nədir? Deyir ki, bacı, Zeynəb, qonağımız var. Dəhşət deyil. Qonağımız var. Aşura günü deyil, səhər. Qonağımız var. Bu girib çıxmağı narahatçılığını gördü, qonağımız var. Getdi, dözə bilmədi. Getdi ayağına, hörrün ayağına. Getdi, artıq sürünməsin. Dədə bu tövbə eləyib.
Allah'la da rabitesi var İmam Hüseyin Ağa'nın. Görür ki Allah da kabul edib dedi bu məsələni. Allah kabul edib ki İmam Hüseyin Ağa kabul edib. Bunu bu cür. İndi Allah kabul edib, yəni şərait yaradıb. Bu da tövbe edib. İndi İmam Hüseyin Aleyhisselam kabul edib ki Allah da kabul edib. Mən başa düşdüz nə dedim? Birinci Allah kabul edir, yəni şərait yaradır. Bu tövbe eləsin. Bu tövbe elədi. İndi bunun tövbəsi nə bilək ki kabul olub olmayıb. İmam sən kabul elədi bunu. İmam sən kabul elədi, Allah da kabul elədi. Aydın deyin. Birinci təpki Allahdandır. İndi bu ki birinci təpki elədi, şərait yaradı, bu tövbe elədi. Tövbe eləyəndən sonra görək bu Allah kimci kabul eləyəcək yoxsa yox. İmam sən ki kabul elədi. İmam sən bastı bağrına. Bastı bağrına deməli Allah da bastı bağrına. Bildim, Allah da götürdü. Bak bu nasıl məsələsi kimi deyil mi? Hə, yəni çalışmaq lazımdır ki, Əhl-i Beyt razı olsun bizdən. Bildim, Əhl-i Beyt ki bizdən razı oldu, mütləq Allah razıdır. Oyanıb yanı yoxdur ya, söhbəti yoxdur. Bir də İmam Zaman Ağa desin ki, səndən razıyam. Əs-salam. And olsun Allahın izzətinə, həmin saniyə birdən bilsəm, ağa deyib bu sözü mənim üçün, həmin saniyə ağaya deyirəm ki, ağa nə olar? Əzrail əleyhissalamı çağır gəlsin, mənə aparsın. Bundan önə mənə heç nə lazımdır. Çünki həyat budur, həyat bundan ibarətdir. Ondan önə bir an yaşamağa dəyməz. O cümlə eşitdin, yaşamağa dəyməz. Bilmirəm daha yaşayıram. Bundan önə yaşamağım ancaq bu olardı ki, bilmirəm razıdır yoxsa yox. Daha indi ki bildim razısan, doktordur, məsələ bitti. Bir dənə Əzrail əleyhissalamı çağır, yaşamağa dəyməz. Çağır gedək bu dünyada, nə var bu dünyanın əziyyəti? Gedərsən orada, oturarsan Peyğəmbərin yanında. Peyğəmbər gündə orada dərs deyir, mədrəsə var orada. Gedib oturarsan mədrəsədə, mənbəyindən, məxzənindən alarsan elmi. Xub, götürdü. İndi mənə orada bir kələm lazım deyir, qaçıram sağa sola. Hörrü götürdü bıçağına. Hörrü götürdü bıçağına, indi silir toz torpağı da. Sildi, toz torpağı təmizlədi, üzünə basıb qucağına. Cib şeydi. Basıb qucağına, qucağına basandan sonra... İndi orada Hörrünlə söhbət var. Hörrün orada bir cümləsi var. Deyir ki, ağa, icazə vermem buradan xeyməyə yox. Buradan gedim birbaşa mərəkənin içinə. Üstü bir dənə cümlə. Ölsəm tikə-tikə doğransam, yəni bəs eləyər. Gedim, yəni orada ölüm tikə-tikə doğranım, bəs eləyər yəni. Kesib axı qabağın İmam Hüseynin. Balaca balaları qorxuzub, xanım Zeynəbi qorxuzub və s. Bu da həngamı var ha bu hörrün məsələsində. İşim yoxdur. Deyir ki, bu bəs eləyər. Orada İmam Hüseyin ağa nə deyir? İmam Hüseyin ağa buyurur ki, hələ gəl biraz söhbət eləyək. Yəni, bu ondan üstündür. Bizi ilə oturub diz-dizlə söhbət eləmək daha üstündür ondan ki, bizə görə tikə-tikə də oranasın. O boş şeydir. Gəl otur, hələ biraz söhbət eləyək. Hələ otursun. Amma mühüm budur. Yəni, ölmək. Ölmək nədir? Mühüm budur. Bəli, bəs əhli iman iki cürdür. İman əhli iki cürdür. Bir dəstəsi ancaq imanın üstündəlləşiblər. Bunlar pis deyil, ha. Amma onlara çox şey verməzlər. Amma o möminlər ki, elmlə də nədir? Məşğuldurlar, bunlar çox şey apararlar. Bunlar çox uca məqama gəlib çatarlar. Yüksək məqama nail olanlar. Rəsul-i Əkrəmdən də bəzi rivayetler var idi. Daha indi qalsın evi yoxunuzda elm bəhsimiz davam edir. Elhamdülillah, Rabbil Aləmin. Peyğəmbər və Əhl-i Beytinə salavat. Allahümme səllallahu aleyhi ve sellem. Allahümme səllallahu aleyhi ve sellem.